Ermənistan danışıqları əngəlləmə və gecikdirmə taktikasına əl ataraq irəliləyişin qarşısını almağa cəhd edir. Xarici İşlər Naziri Ceyhun Bayramov Güam Xarici İşlər Nazirləri Şurasının 37-ci iclasında çıxışı zamanı belə deyib. Nazir bildirib ki, münaqişənin həlli Ermənistanla Azərbaycan arasındakı münasibətlərin normallaşması ilə regional əməkdaşlıq, inkişaf və rifah üçün yeni imkanlar açır. 10 noyabr 2020-ci il tarixli Azərbaycan-Rusiya Ermənistanın imzaladığı üç tərəfli bəyanatdan sonra bölgədə nəqliyyat kommunikasiyalarının açılması üçün konkret işlər başladıldı. Əlaqələrin yenidən canlandırılması Ermənistan və Azərbaycan üzərindən ticarət və nəqliyyatı əhəmiyyətli dərəcədə sürətləndirəcək. Kommunikasiyaların açılmasının mühüm və mümkün bir irəliləyiş ola biləcəyinə baxmayaraq, Ermənistan danışıqları əngəlləmək və gecikdirmə taktikasına əl ataraq irəliləyişin qarşısını almağa cəhd edir. Biz konstruktiv olaraq prosesdə iştirak edirik və məsələ ilə məşğul olmaqda davam edirik deyən nazir onu da bildirib ki, beynəlxalq ictimaiyyət Ermənistana revanşist yanaşmalardan əl çəkmək üçün təzyiq göstərməlidir. Azad edilmiş ərazilərin minalarla çirkləndirilməsi, Azərbaycanın başladığı geniş miqyaslı bərpa və yenidən qurma planlarının həyata keçirilməsinə mane olur. Ən əsası bu, yüz minlərlə məcburi köçkünün evlərinə geri dönmək hüququnun həyata keçirilməsinə təsir göstərir. Bizim prinsipial mövqeyimiz ondan ibarətdir ki, beynəlxalq ictimaiyyət Ermənistana revanşist yanaşmalardan əl çəkmək üçün təzyiq göstərməlidir ki, Ermənistan bunun əvəzinə davamlı sülh və inkişaf üçün unikal imkandan istifadə etsin deyə Xarici İşlər Naziri Ceyhun Bayramov vurğulayıb.